Adını özü təqdim elə at family adını. Mən özümü təqdim edirəm. Məni etdim yoxdur. Köməkli yoxdur. Bu yoxdur. Həsədə, mənim etdim yoxdur. Mən təkətdə qalam. Bu nədir tapsan əlindəki nədir? Bunu tələtdi. Bunu tələtdi. Bu xanada tapdı. Kimə göndərək bunu? İstəyirsən kim köməkli eləsin sənə? Zahar. Hansı zavr? Hə, o səlmən də daxtandır. Sənə pul da dur. Yaxşı. Göndərəcəm zavra, zavr səhər nə istəsən göndərəcək Allah qorusun inşallah. Denə məhz səhər ki. Hani daha daxtmır. Sən nə istəsən denə mən göndərəcəm zavra. Hə, göndər. Nə istəyirsən zavrdan? Hə, denə pul versin, sələt versin, zavrdan versin. Sonra nə istəyirsən? Bu quru çörəyi hardan tapmışsan? Yuxarıda. Hə? Neçə gündür çörək yemirsən? Nə bilim, çörək. İndi Zahra deyə, Zahra baxsa buna. Zahra səhə yemək göndərəcək. Nə deməksən Zahra burdan? De görüm. Çörək yemək göndərdim, çörək göndərdim. Hastam yaxşı, deyərəm göndərər Zahar sənə.